Bir Britaniya hərbi təlimlərdə iştirak etmək üçün Şərqi Avropaya 8000 hərbiçi göndərir. Guardianin verdiyi xəbərə görə Bu, böyük Britaniyanın Soyuq Müharibədən sonra Avropada ən böyük hərbi qüvvələr yerləşdirməsidir. Məlumatlara görə Rusiyanın Ukraynanı işğalı ilə əlaqədar olaraq bu yay keçirilməsi planlaşdırılan təlimlərin miqyası genişləndirilib. Qeyd olunub ki, təlimlər çərçivəsində Finlandiyadan Şimali Makedoniya dək onlarla Britaniya tankları yerləşdiriləcək. Bundan başqa Britaniya hərbiçilərindən NATO eləcə də Finlandiya və İsveçin də daxil olduğu birgə ekspedisiya qüvvələri alyansının hərbiçiləri qoşulacaq. Nəticədə təlimlərdə iştirak edəcək hərbiçilərin sayının on minlərlə olacağı vurğulanıb. Britaniya Müdafiə Nazirliyinin məlumatında bildirilib ki, təlimlər uzun müddət öncə planlaşdırılıb və Rusiyanın fevralda öz qoyunçusunu işarət etməsinə cavab olaraq inkişaf ettirilib. Britaniya ordusunun generalı Ralph Widdus bildirib ki, Böyük Britaniya Avropanın müdafiəsinə və Rusiyanın aqressiyasından çəkindirməsinə nəzərə çarpan töhfə verir.